Hər il fərqli bir ölkənin ev sahibliyi etdiyi 29-cu tərəflərin konfransı noyabrın 11-dən 22-sinədək Bakıda keçiriləcək. Bakı Olimpiya stadionunda baş tutacaq beynəlxalq tədbirdə 80-100 min arası şəxsin iştirakı gözlənilir. Azərbaycan bu müddət ərzində müxtəlif ölkələrdən gələn əcnəbi vətəndaşları qonaq edəcək. Tədbir həm turizm, həm də iqtisadi baxımdan ölkəmiz üçün böyük əhəmiyyət kəsb edir. Sözü gedən məsələ ilə bağlı Yeni Sabaha açıqlama verən iqtisadçı Əkəm Həsənov bir çox sahələrin bu prosesdən faydalana biləcəyini vurğulayıb. Hesab edirəm ki, bu proses həmin dövrdə Azərbaycanın ictimai yaşayan mehmanxana biznesinə təsir edəcək. Sözü gedən təsir sadəcə Bakı yox, regionlar üçün də keçərlidir. Çünki gələn qonaqlar paytaxtla yanaşı bölgələrimizi də gəzmək istəyəcəklər. Amma bu təsir qısa müddətli olacaq. Bizə lazımdır ki, həmin prosesin təsirini uzadaq, ölkəmizi müxtəlif vasitələrlə ən yaxşı formada təqdim etməliyik. Bu təqdimat xarici qonaqlara daha sonra yenidən Azərbaycana gəlmələri üçün maraq yaradacaq. Həmçinin media və televiziya vasitəsilə ölkəmizə gəlməyən, ancaq bizi virtual formada digər ölkələrdən izləyən şəxslərin də diqqətini çəkmək lazımdır. Həsənov bildirib ki, uğurlu olmaq istəyiriksə, burada əqabət formalaşdırmaq ən yaxşı seçimdir. Beynəlxalq tədbirin bu tərəfindən yaxşı mənada istifadə etmək olar. Ancaq sual budur ki, biz bundan faydalana biləcəyikmi? Elə etmək lazımdır ki, bu bir əldən olmasın. Bizdə adətən belə bir şey olanda məmurlar məsələyə qarışır və bunu öz əllərinə alırlar. Nəticədə heç nə edə bilmirlər. Sözü gedən prosesdən faydalanmaq və bu işi düzgün qaydada həyata keçirmək üçün rəqabət olmalıdır. Bir neçə şirkət sözü gedən məsələ ilə məşğul olmalıdır. Beləliklə, ölkəmizi daha yaxşı formada tanıda bilərik.